Salam. Deməli bu gün yeni dərsimiz ritm olacaq. Ən sadə ritm. Bundan əvvəl akordları keçmişdik. Artıq 3 dənə akord bilirsiniz. A, M, Y, M, D və ritmimiz bu şəkildə olacaq. Sadəcə aşağı vurdu. Arada dəyişə bilərsiniz. Yavaş-yavaş dəyişməyi də öyrənin akordları. Okey, belə. Bunu çoxlu işləyin. Yavaş-yavaş alışacaqsınız akordlara və eyni zamanda da ritmlərə. Yəni iki əlinizlə də işləməyi. Videonu save elə, like elə, yorum yaz və eyni zamanda onlayn və fərdi şəkildə dərslərə də qoşula bilərsiniz. Eyni zamanda qrup şəklində dərslərə qoşula bilərsiniz.